Salamu alaykum, bütün Azərbaycan xalqına salam. Mən Rəza Zəhər Əliyev oğlu, Lənkəran rayonu Boladı kəndindən. Təhsil Nazirliyinə müraciət edirəm. Bizim təhsilimizi barbat hala qoyanların qarşısını almaq lazımdır, bunlara dayam demək lazımdır. Bu günlərdə Boladı kəndində təhsilimizin 100 illiyi keçirildi. Həmin yüz illi, həmin yüzilliyi əslinə qalsa, 100 illiyi tamam olan binada keçirmək lazımdır ə həman bina 100 il 100 yaşı tamam oldu. 100 il ərzində heç vaxt təmir olunmayıb və indi o uşaq bağçası bağçası kimi fəaliyyət göstərir. Demək olar ki, dağınıq haldadır kazalı vəziyyətdədir. Müasirliyə aid heç nə yoxdur. Onun içində işlər Nahiyə Şəhid Nahiyə Raxundov adına bir sayda tam orta məktəb, işlə digər 2 e, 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 saylı tam orta məktəb heç biri təmir olunmub, bərbad haldadır. Gənclərimizin həyatı, gənclərimizin gələcəyi sual altındadır. Bu e, buna mən şikayətlər yazıram, rəsmen öz fikirlərimi, öz imzamla bildirib göndərirəm müxtəlif ünvanlara, rəsmi ünvanlara və oradan e, gələn məlumatlara görə e, mən yalan danışıram. Deməli, bizim məktəb, bizim məktəblər həmzi təmirlidir, hər şey qaydasındadır. Bizim məktəbdə məktəbin zalında idman tədbirləri keçirilir, məktəbin zalında müxtəlif yarışlar keçirilir. E, bunu bizim məktəb e, müəllimləri direktorundan tutmuş onun e, müavinləri imzalayıb müxtəlif rəsmi şəxslər, dövlətimizin kəstə təmsilçiləri, Lankaran şəhər icra hakimiyyəti imzalayıb göndərirlər ki, yox bu vətəndaş yalan danışır. Məktəblər hər şey qaydasındadır, məktəblərdə hər şey qaydasındadır. Tam e, qaydasında da irəliləyir, hər il də təmir olunur. Xeyr, belə bir şey yoxdur, yalandır, yalan məlumatdır. Ən böyük əxlaqsızlıq da yalan danışmaqdır. Ey müəllimlər, bunu durdurun, dayandırın, baş sürün. Öz övladlarınızın gözünün içinə necə baxırsınız bu yalanı danışandan sonra? Bizim övladlarımızın gözünün içinə yalan danışırsınız. Şəhidlərimizin adına heç olmasa hörmət eləyin, hörmət edə bilmirsiz. Bizim Boladı kəndində şəhidlərə layiq hörmət olunmur. Necə çox sadə və adi. Məsələn, şəhid Mahir Axundov, mənim dostum, canım, qardaşım olub 18 il onun 18 yaşına kimi birlikdə uşaqlığımız, gəncliyimiz birlikdə keçib. İndiyə kimi bizim adını daşıdığı məktəbdə nə onun anım mərasimi keçirilib, nə onun heç vaxt ona aid bir şey mərasimlər keçirilmir. Şəhid Təlil Əkbərov bir nişana övladı qalmışdı, 3 yaşında onu dünyasını dəyişdi. Kəndimizin xəstəxanası olmadığına görə hamı danışanda rəsmilər, dövlət rəsmiləri danışanda birinci başlayanda şəhidlərin adından başlayır. Ona görə mən deyirəm, bizim kətlər dövlət rəsmilərindən şəhidlərimizə layiq heç bir hərəkət görülmür. Bizim kəttə şəhidlərin adına heç bir abidə, heç bir abidə kompleksi, xatirə kompleksi yoxdur. Dövlət tərəfindən qoyulmayıb. Yəni bunu bizim dövlət məmurları, yerli məmurlar buna göz yumurlar. Yəni bu şahidlərimizə verilən qiymətdir. Vladinin e, təhsili əslində həman bağçanın binasından başlayır. O 100 yaşını qeyd etdiyimiz binada sadəcə olaraq həman binaların içini çəkib göstərə bilmədilər, heç kim çəkə bilmədi, heç kim bunları elyyət bilmir, o özündə güc tapa bilmir dəmalı həman arəfədə video müxtəlif jorolar iklər hazırlandı. Kəndimizin tarixi şəxsiyyətləri barədə, müəllimlər barədə, yəni kəndimizin ə, məzunları barədə orda məqonu hazırlamaq üçün hazırlamaq üçün öz kəndini sevməlisən, öz vətəninə sevməlisən. Sevməlisən ki, həqiqi, həqiqətən bu kənd üçün can qoyan kişilərin, can qoyan insanların adı, soyadı tarixən sənin yaddağında qalsın. Burada çox insanın adları heç çəkilmir. Məsələn, məsələn, böyük bir ailə başçısı olmuş tək qadın və həyat yoldaşı dünyası dəyişəndən sonra Taybanan Əhmədova. Qadınlara ən böyük nümunə ola biləcək bir xanım. Onun adı çəkilmədi. Onun oğlu e, polis polkovniki bütün Azərbaycanı öz adı ilə tarixi yazıb. Polis polkovniki Mirali Əhmədov. Onun adı çəkilmədi. E, deməli, uzun müddət e, Lənkəran e, hərbi komissarlığının hərbi komissarı işləmiş. Sadox Bağurov adı çəkilmədi. Ənvər müəllim vardı. Allah rəhmət eləsin adı çəkilmədi. Bir çoxları var. Yəni mən bunları heç bu davamlı olaraq saya bilərəm onların adı çəkilmədi. Nəyə görə Təyibə Nənəliman deyirəm. Təyibə Nənəni şəxsən mən tanımıram. Şəhid Nohir Axundovun nənəsidir onunla birlikdə onlara həmişə gedərdik. Həmişə sitatlar gətirərdi, müxtəlif kitablardan sitatlar gətirərdi, müxtəlif bayatlar digərdi. Onun o qədər şirin dili var idi, o qədər ürəyə yatan ıı, sözləri var idi ki, adam onun qabağında duranda danışa bilmirdi. Siz o insanları unutmusunuz. Unutdurursuz bizim övladlara unutdurursuz. Sonra Amma tədbirdə, 100 illik tədbirdə dövlətimizə qarşı, mən bu sözün arxasında tam dururam. Dövlətimizə, dövlətçiliyimizə qarşı təxribat oldu. Necə? Deməli 100 illərlə, 100 il ərzində bizim qanımız axıdan qızıl ordu. Ermənilərlə birləşib soyqırım tövrədən qızıl ordu başımıza minlərlə oyun açan qızıl ordu, Bakıda qatiliyam töyrədən qızıl ordu, bir dəfə yox ha, bir əsrin əvvəlində, bir də əsrin sonunda iki dəfə Bakıda qatiliyamlar töyrədən qızıl ordu. Bütün Azərbaycan da qatiliyam töyrədən qızıl ordu. Qarabağda ermənilərlə birləşib bizim övladlarımızı qıran, körpalarımızı qıran doğulmamış körpələrimizi analarının qarnından çıxaran Qızıl Ordu, Xocalı faciəsini bizə yaşadan Qızıl Ordu. Qızıl Ordunun başlanğıcı oktyabryad pioner, Komsomol, Komunist Partiyası və Qızıl Ordu və Qızıl Ordu və askər. Baxın, bizim körpələrə, bizim az yaşlı uşaqlara Qızıl Ordunun rəmzlərini, qalstuk, pilotka geyindirib də malik qonaqların qarşısına çıxartdılar və fəxrlə də onu çəkib sosial şəbəkələrdə yayımladılar. Hələ də haman Qızıl Ordu bizim qanımız axıdır. Hələ də haman Qızıl Ordu bizim qanımız axıdır. İlk dəfə 100 ildə ilk dəfə Azərbaycan sərhədlərinə tam nəzarət eləyir. İlk dəfə. Bu günlərdə Xan kəndində poçt qoyuldu. Haman Qızıl Ordu ermənlərin əli ilə torpaqlarımızı tam minalayıb və oradan çıxmaq istəmir. Sülh məramlı adı ilə siz həman Qızıl Ordunun ramzəri ilə bizi təhqir elədirsiz. Bizim şəhidlərimizi təhqir elədirsiz. Bu təxribatdır. Bax buna görə cavab verəcəksiniz siz. Üz uğur qazanmaq üçün insan Nəişə qurban verməlidir. Özünə aid nəişə qurban verməlidir. Özün nəfsini qurban verməlidir. Siz isə, siz müəllimlər, yalan danışan müəllimlər, yalan imzalayan müəllimlər, siz bizim övladlarımızın haqqlarını, hüquqlarını tapdalayıb, onları qurban verirsiniz. Onları qurban, yalana, yalan, üç sabahucağı ki, öz qarnınızı doyurursunuz. Nəyə görə vəzifə başında oturursuz? Mən sizin qulus deyirəm. nə mən nə övladlarım sizin qulusdur. Bunun buna görə siz dövlət qarşısında, bizim qanunlar qarşısında, Allahın qarşısında cavab verəcəksiniz. Mən alçakmayacağam. Qanımın bahasına, bayrağıma, şərəfime and olsun bir addım geri atsam, mənə yediyim çörəyi haram olsun. Bu vətən, bu torpaq, bu ocaq, bu bayraq bizə əmanətdir bizə amanət bi sabahımıza amanət eləməliyik. Niyə yalan imzalayıb göndərirsiz? Niyə bu sizə nə verir? Niyə məktəblərimizi təmir elətdirmək istəmirsiniz? Niyə Niyə? Niyə cibləri doldurmaq üçün dövlət proqramlarına e, uşaqlarımıza dəstək görmürsüz, ona əlavə dəstəklərə saxlayırsınız, xüsusi proqramlar yaradırsınız. Nəyə görə bizim kəndin e, məktəblərində valideyn iclasları keçirilmir? Nəyə görə sizə kim niyə cəza verir bunu? Siz kimsiz özünüzü nə soyursuz siz? Ha? Nəyə görə valideyn iclasları keçirilmir məktəbdə? Niyə? Hə? Hər şey elə sizin dediyinizlə olacaq, yox qardaş, bizim dövlət bir günlük deyil, əbədi olan dövlətdir. Bu dövlətin öz qaydaları, öz qanunları var və siz məcbur və ediləcəyisiz həmin qaydalara, qanunlara riayət etməyə. Bunu mən öz dediklərimi hər yerdə də təşdiqləyirəm, hara çatıram, hər yerdə danışıram, deyirəm. Bizi Biz parçalamışsınız. İnsanları bir-birindən ayırmaq üçün müxtəlif vasitələrdən istifadə edirsiniz. Xüsusi valideynlər seçirsiniz, pullu valideynlər seçirsiniz. Pulsuz valideynlər məktəbə gəlməməlidir. Pul ödəməyən valideynlər məktəbə gəlməməlidir. Hər haram çiyəndə övladlarınızın gözünə baxın. Mən hər dəfə bunları deyəndə Allahdan sizə lənət yağdırıram. İnşallah deyirəm ki, mənim balalarımızın yedi balalarımla oğurladığınız öz balalarınıza yedizdirdiyiniz tikələr, boğazlarınızda qalacaq inşallah. Bir addım geriyə atsam ki deyirəm. Bunların hamısını yaddağınızda saxlayın cənab müəllimlər. Heç bir müəllimi ayırmaq istəmirəm. Yəni mənim <laughs> böyük hörmət başladığım müəllimlər var. Müəllim adı özü böyük addır. Müəllim, elm, alim, təlim bunlar hamısı eyni kökdən gələn sözlərdir alim sözündən bir sözün köküdür. Eyni sözlərdir mənim müəllim adına böyük hörmətim var. Siz müəllim adına ləkə gətirirsiniz. Hal-hazırda bizim məktəbləri idarə edən müəllimlər. Niyə gizlədirsiz məktəblərimizin içini? Niyə gizlədirsiz? Niyə Nə məqsəddən? Hansı məqsədə qulluq edirsiniz? Dövlətimizə qulluq eləmürsünüzsüz, xeyr dövlətimizə qulluq eləmürsüz. Bizim dövlətimizin tələbləri belə deyil, qardaş. Belə deyil bizim dövlətin qanunları belə deyil. Bunu dövlətin adına yazmayın. Siz müəllimlərə mən sual verəndə bir neçə gün bundan qabaq bir müəllimə sual verdim. Bu nə deməyidi dedi filan. Kəs dövlətin qulluqçusudur. O dövlətə tabedir dedim, qardaş. Siz dövlətin adından danışmayın. Siz öz adınızla danışın. Siz dövlət deyirsiz. Bizim üçün, bizim üçün millət vəkilini siz seçmisiniz siz seçdiniz Cavanşir paşa paşazadə bizə millət vəkili olandan bizim heç bir şeyimiz qalmayıb hamımızın satmısınız. Siz müəllimlərin əleyhinə satılıb hamısı. Mədəniyyət ocaqlarımız satılıb Şəhid Akşin İbadovun atasının qarşısına çıxdınız. Ki əlindən görüşürsüz sonra Nazim müəllimin qarşısına çıxırsınız. Onun gözünün içinə baxın ona deyincə Ə, evindəki muzeyi, yəni kişi öz evini, öz evini muzey elədi. Sizin gözünüzün qabağında mədəniyyətə aid torpaqlarımız satıldı. Satıldı. Saхта yolla satılır. Saхта sənədlər hazırlandı ona satıldı və sizin gözünüzün qabağında. Siz müəllimlərin gözünün qabağında və indi də tədbir keçirəcüküz, 100 illik tədbir keçirəcük. E, Nəticələr söylüyürsünüz. Xüsusi adamlar tutmusunuz sizin üçün video çəksin, sizin təbliğat maşınları sizə e, sizin üçün fəaliyyət göstərsin. Mən bir-bir nazirliklərin adlarını çəkib müraciət edəcəyəm. Bunu davamlı eləyəcəm, silsilə şəklində eləyəcəm. Bir addım geriyə atsam yediyim çörək bu vətənin mənə 700 ildiyi çörək haram olsun ölüm ölüm dediyin nədir ki hər saniyəmiz ölümdür mən ölüb şəhid olub qardaşlarıma qoşulmaq istəyirəm sizin adınız heç yerdə çəkilməyəcək indi özünüzü sosial şəbəkələrdə moda mindirirsiz insan olaraq hələ ki ziyanın yarısından da geri qayıtmaq yaxşıdır dövlətimiz bunları hamısını bərpa edəcəyəm. Hamısını bərpa edəcəyəm. Bə bu bunları bir-bir mən sizdən tələb edəcəm. Yer vaxt gələcək məhkəmədə üzləşəyərik. Məndə e, çantalarla sənədlər artıq toplanıb. Hamısını məhkəmələr üçün toplayıram. İnşallah onların axırına çıxaram. Sizdən də məni izləyənlərdən xahişim paylaşın. Bu qoy ünvanına çatсын. Yox ayar. Çəkinirsiniz iş yüzdən, şantajdan çəkinirsiniz, paylaşmırsınızsa mənə dua edin. Sizin dualarınıza ehtiyacım var. Hələlik